Türk dünyasının aşığı olan önemli şəxsi itirdik. Bunu Türk Soyun Başkatibi Sultan Rayev, Azərbaycanın Milli Məclisinin deputatı Qənirə Paşayevanın vəfatı ilə bağlı sosial şəbəkə hesabında yazıb. Türk dünyasının aşığı, Türk Soyun dostu olan önemli bir şəxsi Qənirə Paşayevanı itirdik. Unutmayacağıq. Ailəsinə və bütün Türk dünyasına başsağlığı verirəm. Məkanı cənnət olsun deyə Sultan Rayev qeyd edib. Türkiyənin Səhiyyə Naziri Fahrettin Qoca deputatın vəfatı ilə bağlı ailəsinə və yaxınlarına başsağlığı verib. Türk dünyasına böyük xidmətlər göstərdi. İnanıram ki, onun adı həmişə xatırlanacaq deyə Türkiyənin Səhiyyə Naziri sosial şəbəkə hesabında qeyd edib. Türkiyənin Kənd Təsərrüfatı və Meşə Naziri İbrahim Yumaklı isə Qənirə Paşayevanı Türk dünyası üçün hər zaman mübarizə aparan qəhrəman adlandırıb. Bir millət, iki dövlət olaraq əziz xalqımıza başsağlığı verirəm deyə nazir əlavə edib. Türkiyənin keçmiş xarici işlər naziri, hazırda isə ölkə parlamentinin deputatı olan Mövlud Çavuşoğlu da Qənirə Paşayevanın vəfatı ilə bağlı paylaşım edib. O, mərhumu özünü Qarabağ davası və Türk dünyasına həsr etmiş böyük ürəkli insan adlandırıb. Türkiyənin Azərbaycandakı səfiri Cahid Bacı da Milli Məclisin deputatı Qənirə Paşayevanın vəfatı ilə əlaqədar onun yaxınlarına başsağlığı verib. Qeyd edək ki, Milli Məclisin Mədəniyyət Komitəsinin sədri deputat Qənirə Paşayeva sentyabrın 28-də müalicə olunduğu Mərkəzi Klinik Xəstəxananın reanimasiya şöbəsində vəfat edib. Millət vəkili səhhətində yaranmış ciddi problemlərlə əlaqədar sentyabrın 23-də Mərkəzi Klinik Xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilmişdi.